Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi Daşkəsən Xoşbulaq Astav avtomobil yolunu yenidən qurur. Yolun uzunluğu 31 kilometr təşkil edir. 7000 nəfər əhalinin yaşadığı 9 yaşayış məntəqəsini birləşdirən bu yolun 11 kilometrli hissəsi köhnə, yararsız asfalt, 20 kilometrli hissəsi isə torpaq yoldan ibarət idi. Yağış yağan kimi yenə dərə olurdu, maşınlar getməsiz, gəlməsiz çətinlik törədirdi. Hə, bax belə. İndi də sağ olsunlar, indi yavaş-yavaş gəlirlər də, işləyə-işləyə gəlirlər, yaxşıdır, çox belə əl olacaq, mən elə fikirləşirəm ki, çox qəşəng yol olacaq. İndi yolda olandan sonra bayaqları 40 dəqiqəyə gedirdik buradan kəndə qabaq dəfəyə, indi 10 dəqiqəyə gedirdik.